Salam, hər vaxtınız xeyirli olsun kanalımızın dəyərli izləyiciləri. Bu gün sizə Masazır qəsəbəsində çox gözəl bir təmir olunan şəxsi tikili 3 sot torpaq sahəsində inşa olunan 4 otağlı, 2 balkonlu, kupçalı həyət evin təqdim edirəm. Evin çöldən görünüşü belədir. Geniş həyət yanı sahəsi var. Həyətinə 2-3 maşın tam rahat şəkildə yerləşir. Evin Dörd bir yanına keçmək mümkündür. Torpaq sahəsi ayrılıb, ev yerdən 10-12 daş kürsüdədir. Kürsü yəni evin çəisindəndir. Belə bir görünüşə malikdir. Çox gözəl, səliqəli təmir olunmuş şəxsi tikili bir evdir. Evin yerləşdiyi ərazi Masazır qəsəbəsində 569 nömrəli marşrut xəttinin son dayanacağından hardasa bir 100 metr məsafədə yerləşir. Suyu, şığı, qazı, kanalizasiyası, hamsı var, sənədləri qaydasındadır. Yəni evin texpasportu, torpağın çıxarışı hamsı var, ipoteka yararlı evdir, yəni bütün sənədləri qaydasındadır. Həyətyanın sahəsinə baxın, burdan da sizə təqdim edim. Burada torpaq sahəsi ayrılıb ki, bağ-bağça yaratmaq üçün. Evin iki balkonu var, həm qonaq otağından, həm də mətbəxdən evin balkonuna keçmək mümkündür. Çox gözəl Səliqəli, təmirli, şəxsi tikili gözəl bir evdir. 4 otaqdan ibarətdir, bir daha qeyd edim. Evin yerləşdiyi ərazi Masazır qəsəbəsindədir. Hündür, havalı, təmiz havası olan ərazilərin birində yerləşir. Məktəbə, marşruta, deməli, marketlərə yaxındır. Hündür zənciri var. Bütün pəncərələri işıqlıdır. Qoşa daşla tikilib şəxsi evdir. Gözəl təmirli, 4 otağlı, səliqəli bir evdir. Bir daha qeyd edim, evin yerləşdiyi ərazi Masazır qəsəbəsində 569 nömrəli marşrut xəttinin son dayanacağından 100 metr məsafədə yerləşir. Kürsə evin içərisindədir, yəni kürsə evin səsinə salıblar ki, yəni yağışlı havalarda içəridə ayaqqabı soyulmaq mümkün olsun. 10-12 daş kürsüdədir. Səliqəli, gözəl təmiri var. Real alıcıya qiymətdə endirim olacaq. Təmiri də videodan göründüyü kimi yaxşı təmiri var. Kombisi var. Hamamın aksesuarları var. Belə bir geniş mətbəxi var. Mətbəxdə deməli televizor xətti də çəkilib. Rahatlıqla mətbəx mebeli yerləşdirə bilərsiniz. Stol stol üçün də yeri var. Kombisi quraşdırılıb. Mətbəxdən evin eyvanına keçmək mümkündür. Baxın, belə bir eyvanı var. Həm də qonaq otağından da eyvana keçmək mümkündür. Həqiqətən də çox gözəl, səliqəli bir həyətidir. Yeri polluq taxtadadır. Burda yerləşir geniş, işıqlı qonaq otağı. Bu qonaq otağından da eyvana keçmək üçün bu qapı qoyulub və pəncərələri şəbəkə pəncərədir. 2 balkonu var evin. Otaqları genişdir. Bütün otaqları işıqlıdır. Burada yerləşir. Göy yataq otağı. tüm pəncərələri işıqlıdır. Bir daha qeyd edim. Qiymət 85 min manatla satışa çıxıb. Kredit yolu ilə satılmır, nağd yolu ilə satılır. Yəni ipotekası hazır olan şəxslər üçün, yəni tam sənədli evdir, bütün sənədləri qaydasındadır, yığılıb hazırlanıb, yəni banka qoyub tam rahat şəkildə pul götürmək mümkündür. Və sonda evin belə bir hamamı var. Hamam da tam təchizatlı, duş kabinasına kimi qoyulub. Əlavə məlumat üçün bizəyə vuruq maraqlana bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza bu nolu videolarımızı bəyənməyi unutmayın.